Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Tanınmış aparıcı Murad Əzimzadə paylaşımı ilə diqqət çəkib. Aparıcı Instagram hesabında yeni fotosunu paylaşıb. Fotoda onun həyat yoldaşı Müjgan və oğlu da yer alıb. Aparıcı fotoya kürəyini söykəyəcəyin aləm varsa ən zəngin, ən güclü, ən xoşbəxt adam ilə sənsən. Günəşim də, havam da, varlığım da ailəmdir sözlərini qeyd edib.